İnsanlar arasında daha çox bilinen prostat vəzninin adenoması. Prostat vəzninin xoşxəstəli böyüməsi və ya adenoması bugünkü gündə 50 yaşın üzərində olan kişilərdə çox sıx rastlanan, çox sıx bilinen bir xəstəlikdir və çox ciddi narahatçılıqlara səbəb olur. Belə ki, təxminən 50 yaşını keçmiş kişilərin 20-25%-də müəyyən qədər prostat vəzi böyüməsinə bağlı sidiyə getmə prosesində çətinliklər görsənir. Bir çox kişi bunu önəmsəmir, əhəmiyyət vermir və yaxud da çəkinir, utanır, həkimə bununla bağlı getmir. Ancaq bunlar yaş irəlilədikcə şikayətləri artırıb daha da böyrəkləri və sidik hissəsini zədələyəcək dərəcədə zərər verə bilir. Burada əsas şikayətlər sidiyə getmədə çətinliklər, sidiyə rahat gedə bilməmə, sidiyin axın sürətinin azalması, tam boşalda bilməmə sidik hissəsini, sidiyə gedəndən sonra qalıq sidik qalma hissi və qalıq sidiyin qalması kimi şikayətlər baş verir. Bu cür şikayətlərlə gələn xəstələri sözsüz ki, ilk öncə müayinələr aparırıq. Müayinələr apardıqdan sonra orada prostat vəzində hər hansı bir bədxəstəli proses olmadığına əmin olduqdan sonra və xüsusilə PSA analizi ilə növbəti mərhələdə digər laborator analizlərlə sidik analizi və ultrasəs xüsusilə aparılaraq prostat vəzinin ölçüsü, qalıq sidiyin miqdarı baxıldıqdan sonra xüsusilə əməliyyata və yaxud da müalicəyə planlanırsa, uroflometriya dediyimiz testlə sidiyin axın sürəti, axın gücü, sidik hissəsinin həcmi ətraflı öyrənildikdən sonra müalicə taktikası seçilir. Müalicə taktikaları ilki mərhələdə farmakoloji preparatlardır ki, bunlar xəstənin sidiyə getmə şikayətlərini azaltmağa xidmət edir. Bir çox xəstə, əksər xəstələr bu dərman preparatları ilə uzun müddət rahat sidiyə getmə problemlərini aradan qaldırmış olurlar, amma zamanla bəzi xəstələr dərmandan fayda görməməyə başlayırlar. Bu mərhələdə isə cərrahi müdaxiləyə ehtiyac meydana gəlir. Bugünkü gündə cərrahi müdaxilə növlərinə də əsasən qapalı və azinvaziv astravmatik cərrahi müdaxilələr daxildir. Bunların içində getdikcə daha da artan, daha az invaziv, daha alternativ müalicə üsulları meydana gəlməkdədir ki, xəstənin prostat vəzinin ölçüsünə, xəstənin digər yanaşı xəstəliklərinə görə uroloq bunu bu müalicə növləri arasında xəstəyə izah edərək, məlumatlandıraraq seçim edə bilir. Yəni, məsələn, xəstənin ümumi vəziyyəti əgər imkan vermirsə, ümumi anesteziya ala bilmirsə, yanaşı xəstəlikləri varsa və yaxud da hər hansı bir qandırıcı preparatlar istifadə edir və bunları dayandıra bilmiriksə, bu zaman daha az invaziv, daha az travmatik olan kiçik müdaxilələrdən istifadə olunur ki, bunlar da rezum kimi, prostat vaporizasiyası kimi, urolift kimi kiçik müdaxilələrdir ki, bunlar prostat vəzinin verdiyi sidik kanalındakı darlığı müəyyən qədər qarşısını almış olur və sidiyə getmə prosesini bərpa etmiş olur. Əlbəttə ki, bu müalicə üsulları çox uzun müddətli olmur, ancaq xəstənin ümumi vəziyyəti, ümumi anesteziyaya imkan vermədiyi hallarda xəstələri çox rahatladır və anesteziya riskindən tamamilə xəstələri qaçırtmış olur. Ümumi anesteziya ala bilən, sağlam olan xəstələrdə isə və yaxud da prostat vəzinin həcmi çox böyük olan xəstələrdə isə daha klassik, standart müalicə üsullarımıza əl atmalı oluruq. Bunlar da yenə qapalı cərrahi müalicə üsullarıdır. Bunların içində ən çox standart hal-hazırda bütün dünyada eyni zamanda ölkəmizdə də istifadə olunan tur prostatektomiya əməliyyatıdır. Ancaq yenə tur prostatektomiya əməliyyatı da çox böyük ölçülü, xüsusilə 100 qramdan böyük həcmi olan prostatlarda texniki cəhətdən, cərrahi cəhətdən çətinləşir və ağırlaşma riski artır. Buna görə yenə də 100 qramdan böyük prostatı olan və yaxud da xəstəxanada qalma müddətini qısaltmaq istəyən xəstələr və yaxud da yenə müəyyən qədər qandırıcı istifadə edən xəstələrdə isə lazer prostatektomiya, HOLEP və ya TULEP dediyimiz holmium lazer enukleasiyası və ya tulmium lazer enukleasiyası əməliyyatları son 10 illiklərdə geniş şəkildə istifadə olunmaqdadır və bu da günümüzdə ölkədə istifadə olunmaqdadır. Bu cür daha təkmilləşmiş cərrahi müdaxilələrin lazer prostatektomiya kimi təkmilləşmiş cərrahi müdaxilənin üstünlüyü isə böyümüş prostat vəzi toxuması çıxarıla bilir və əməliyyatdan sonraki fayda çox uzun müddətli və hətta daimi xarakter daşıyır. Xəstələrin şikayətləri tamamilə keçmiş olur, aradan qalxmış olur. Sidiyə getməklə bağlı olan çətinliklər, gecə sidiyə durma kimi narahatçılıqlar tamamilə aradan qalxmış olur və bu əməliyyatlar çox həssas bir alətlə icra olunduğu üçün
qanama riski çox minimal olur, xəstəyə verilən travma çox minimal olur, xəstəxanada yatış sürəsi 1 və yaxud da maksimum 2 gün olur və əməliyyatdan sonraki sağalma müddəti də buna uyğun olaraq ciddi dərəcədə qısalmış olur. Cərrahi müalicə taktikalarından daha az invaziv olan, daha az travmatik olan, xüsusilə həyati riski yüksək olan xəstələrə, hansı ki anesteziya verə bilmirik, bu qrup xəstələrə rezum və ya urolift kimi daha az invaziv, daha kiçik cərrahi müdaxilələrdə icra oluna bilər ki, bunların məqsədi nədir? Vaporizasiya dediyimiz, deməli, bu kateterin ucundakı xüsusi kiçik iynəciklər vasitəsilə prostat parenximasına, toxumasına buxarlar verilərək onun nekrozlaşmasına nail olunur və prostat toxumasında və həcmində təxminən müdaxilədən sonraki 3-4 həftə ərzində 30-40% kiçilməyə nail olunur ki, bu kiçilmə də nəticədə sidik kanalında böyük prostatın verdiyi təzyiqi azaltmış olur və sidiyə getmə prosesi kifayət qədər rahatlaşmış olur. Üstünlüyü nədir? Əməliyyatdan qorxan şəxslər, əməliyyatı qəbul etməyən şəxslər və yaxud da əməliyyat üçün yüksək riskli olan şəxslərə kiçik poliklinika otağında kiçik bir anesteziya altında və ya yerli keyitmə altında müdaxilə icra olunur. 15 dəqiqəlik bir prosesdir, kateter taxılır, proses icra olunur. Ondan sonra 3-4 gün kateterli şəkildə xəstə evə yola salınır. 3-4 gün sonra kateteri çıxartdıqda artıq prostat kiçilməyə doğru başlamış olduğu üçün günü-gündən müalicədən sonraki həftələr ərzində sidiyə getmə prosesində yaxşılaşma olur. Sözsüz ki, bir neçə il sonra şikayətlər təkrarlaya bilər və proses təkrar icra oluna bilər. Hansı ki, anesteziya riski olmur, xəstə hər hansı xəstəxanada yatma ehtiyacı olmur və yaxud da əməliyyatdan sonraki sağalma prosesinə ehtiyac qalmır. Urolift də buna bənzər bir üsuldur. Urolift leziumdan müəyyən qədər daha invaziv üsuldur, amma yenə də hər hansı bir toxuma götürülmür, prostata hər hansı bir ciddi müdaxilə olunmur. Sadəcə prostat toxumasını sıxıcı bir neçə ədəd metal hissəciklər yerləşdirilir ki, bunlar içəridən prostat vəzini sıxır və bu sıxdığı üçün də zamanla orada yenə nekrozlaşma əmələ gətirdiyi üçün prostatın həcmində müəyyən qədər kiçilməyə nail olur. Hər hansı bir əməliyyat və böyük anesteziya vermədən, xəstəxanada da yatışa ehtiyac olmadan xəstənin prostatının verdiyi sidiyə getmə çətinlikləri aradan qalxmış olur. Yenə bir neçə gün xəstə sadəcə kateterdə qalmağa ehtiyac olur. Bundan başqa yenə alternativ müalicə üsullarından iTint denilən bir cihaz var ki, bu da yenə son zamanlar çox yaygın şəkildə istifadə olunmaqdadır. Stent şəklində bir cihaz sidik kanalına yerləşdirilir. Prostat vəzi orada kompressiya olunur, sıxılır və 1-2 həftə o orada qaldığı müddətcə prostatda sıxıb yenə kompressiya eləyib nekrozlaşma yaradır və prostat vəzinin yenə həcminin kiçilməsinə xidmət edir. Bir müddət sonra aləti çıxartdıqdan sonra xəstəxanaya gəlib 5 dəqiqəlik bir kiçik müdaxilə ilə hər hansı bir yenə anesteziya vermədən və ya çox minimal anesteziya ilə alət çıxarıldıqdan sonra xəstənin sidiyə getmə problemləri ciddi dərəcədə yaxşılaşmış olur. Əlbəttə ki, bunlar alternativ müalicə üsullarıdır. Hər hansı bir tur prostatektomiya və ya HOLEP dediyimiz daha ciddi, daha effektiv cərrahi müalicə üsullarını tamamilə əvəz edə bilməsə də, yüksək risk qrup xəstələrinə və ya cərrahi müdaxiləyi qəbul etməyən xəstələr üçün çox yaxşı bir seçim müalicə üsullarıdır.